Kanka şimdi ne desem Murat? Salam aleyküm. Düzdük, genç de olsa kanka. Sana tebrik geliyorum. Ben. Böyle oğlan la sen geldin. Beli olasan. Arzular vaçıda sana. Böyle kişi olasan. Beli. Badi bir kişi olasan. Beli, beli, beli. Sana uğurlar arzu ediyoruz. Beli. Biz maliyyatlar arzu ediyoruz. Beli. Orkandan kariyerada, çıxmışıq, şəxs həyatda. Sən şərəfə istirahat edirik bugün şəhərdə. Bəli, sən şərəfə yiyib içirik. Sırf sənin şərəfə. Bəli. Sən özün olmasan da ürəyimizdəsən. Bəli qardaş. Sənə bəli. Görə yiyib içirdik biz. Sənə bəli. Görə ya, sən oğlana görə. Bəli qardaş, bəli. Ovşun bizim arzularımız budur. Özümüzə nə arzuluyuruq, sənə də onu arzuluyuruq. Düzdür, biraz az da olsa. Baba belə dedə. Öpürəm. Davay bax, mən də öpürəm də. 29 oldu, 28 oldu. 100 yaşayasın. Bəli qaqaş, 100 yaşa. Bəli. Anlamlı yaşa, düzgün yaşa. Bəli. Kişi kimi yaşa. Bir də qaqa, o yaş hardandır? Heç vaxt hardan sözünü istifadə eləmiyəsən. Davay bax, öpürəm. Davay.